yalnız nəqliyyat vasitəsi deyil, onlar həm də sizin həyat tərzinizi ifadə edir. Ölkədə isə kifayət qədər avtomobil həvəskarları var. Bu gördüyünüz görüntülər isə ölkənin ən böyük, ən möhtəşəm avtomobil şousundandır. Avtomobillərə bu qədər marağın olacağını gözləyirdiniz? Xeyr, xeyr, heç gözləmirdim. Hələ dedim, hələ avtomobil sahibləri uzağı nəsə belə maraq göstərəcək. Daha cəmat bu qədər, heç ağlıma gəlməzdi ki, bu qədər adam var. 5000-dən çox avtomobil həvəskarının iştirak etdiyi festivalda retro avtomobillərə maraq kifayət qədər çoxdur. Maraq çox gəlirlər, baxırlar. Drift show nümayiş etdirəcəksiniz. Necə həyəcanlısınız? Çox çox gözəl bir etkinlik. Bunun bir parçası olmaq çox bizi qürurlandırıyor. Sırf bunun üçün Türkiyədən gəldiniz? Aynen. Bir gün üçün gəldim, bunun üçün. Festivalda ən maraqlı hissə drift show-da, hansı ki burada Türk və Azərbaycan pilotlar iştirak edir.